Gəncədə Nizami rayonu ərazisində gizli fəaliyyət göstərən çay evi aşkar edilib, dərhal obyektin fəaliyyəti dayandırılıb. Çay evinin icarədarı Xəyal Yahyayev və müştəriləri saxlanaraq Nizami rayon polis idarəsinə aparılıb. Dostlarla birgə çay içmək istəyən obyektin icarədarı Xəyal Yahyayev və müştərilər karantin rejimi qaydalarının pozduqlarına görə cərimələnib. Bugün akşam fikirləşdim ki, öz dostlarımla 5 nəfəri yığışam, akşam vaxtı oturam dostlarımla çay içəyim. Həmin vaxtı polis əməkdaşlarımız gəldi, biz oradan yığışdıq, apardıq bölməyə.